Azərbaycanda məktəbəqədər və orta təhsil müəssisələrində mobil rabitə vasitələrinin istifadəsinin qadağan olunması təklif olunub. Bununla bağlı yeni hazırlanan orta ümumi təhsil məktəbləri haqqında qanun layihəsində bəzi dəyişikliklərin ediləcəyi gözlənilir. Xaçmaz sakini Asim Qəbəkbəyov 10-cu sinifdə təhsil alır. O bildirir ki, məktəbə mobil telefon aparır, lakin dərs saatlarında bu cihazdan istifadə etmir. Məktəbli sözü gedən qadağanın rəsmiləşdirilməsinin tərəfdarı deyil. Məktəbə telefon mən özüm də aparıram. Aparsam da yəni ki, dərs prosesində istifadə etmirəm. O əsasən xəbərlər ya məlumatlar oxumaq üçün istifadə edirik də. Yəni bu qadağanın qoyulmasının mənası yoxdur məncə. Dərs prosesində olur ki, uşaqlara zəng gəlir və ya kimləsə yazışırlar da. Məsələn, təktik olur da uşaqlar. Məsələn, ancaq şəxsən özlərini cəzalandırırlar. Lazımdır. Bu qərarı hamısı üçün şamil etmək lazım deyil. Hazırda orta ümumi təhsil məktəbləri haqqında qanunvericilikdə məktəblərə mobil telefonların gətirilməsi rəsmən qadağan edilməyib. Lakin məktəblərdə mobil cihazların tədris ocaqlarına gətirilməməsi üçün maarifləndirici işlər görülür. Təhsil müəssisələrinə mobil telefonların gətirilməsini rəsmən qadağan etmək mümkün olmasa da, əksər məktəblərdə valideyn və şagirdlər üçün belə maarifləndirici lövhələr vurulub. Pedaqoqlar bildirir ki, smartfonla məktəbə gələn əksər uşaqlar dərslərdən yayınır. Belə halların baş verməməsi üçün daxili iclaslarda valideyn və şagirdlərə irad bildirilir. Lakin valideynlərin hamısı bu qadağanı birmənalı qarşılamır. Məktəbin ümumi telefonu həm koridorda var, həm direktorun yanında var, həm məsələn katibəgildə var. Onlar da məktəb ev telefonları kimi. Onunla da əlaqə saxlaya bilərlər. Məsələn, sinif rəhbərindən əlaqə saxlaya bilərlər valideyn istəsə. Qusar rayon təhsil şöbəsinin metakabinet müdürü Qorxmaz Muradov bildirir ki, müəllimlərin bu xəbərdarlığına bəzi valideynlərin məhəl qoymamasının səbəbi qadağanın rəsmiləşməməsidir. Onun sözlərinə görə, nəinki şagirdlər, hətta müəllimlər belə dərs prosesində mobil vasitələrdən istifadə etməməlidir. Dərs vaxtı, deyək ki, 45 dəqiqə dərsdə keçən vaxtı, telefonla sinifə gidibsə və telefonuna zəng gəlirsə, mesajı gəlirsə, hansısa bir smarış bildiriş gəlirsə, həmin musiqi səslənirsə, şagirdlərin reaksiyası necə olar? Müəllim, ümumiyyətlə məsləhət deyil ki, müəllim sinifə telefonla daxil olsun. Mütəxəssisin sözlərinə görə, bəzi valideynlər əsassız bəhanələrlə şagirdlərin mobil vasitələrdən dərs prosesində istifadə arzusunu dəstəkləyir. Lakin bu, qanunda dəyişikliyin edilməsinə əsas ola bilməz. Çünki alternativ yollar mümkündür. Elə məktəblərimiz var ki, direktorun özü də, mavin də, müəllimlər də telefonlarını müəllimlər otağında saxlayırlar. Dərsdən qayıdandan sonra, təbii ki, orada bütün çağırışların hamısı qeydiyyatı var, sonradan cavab verir. Orta ümumi təhsil məktəbləri haqqında qanunvericilikdə edilməsi gözlənilən dəyişikliklər gəldikdə isə, təklif reallaşarsa sözü gedən qanuna xüsusi bənd, inzibati xətalar məcəlləsində isə əlavələrin edilməsi gözlənilir. Yeni qanun layihəsi hazır olacağı təqdirdə Milli Məclisin payız sessiyasında müzakirəyə çağırılacağı gözlənilir.